Artıq bir neçə gündür Erməni sosial şəbəkə istifadəçiləri Türkiyədə baş verən və hazırda davam edən meşə yanğınlarına görə sevinclərini gizlətmirlər. Ermənilər 9 nəfərin həyatını faciəvi şəkildə itirdiyi dəhşətli görüntüləri paylaşaraq Türkiyəni lənətləyirlər. Onlar həmçinin Ermənistan üzərində qələbə qazanan, qardaşına yardıma qaçağan Azərbaycanı qarşı insanlığa sığmayan mövqe sərgiləyirlər. Bu yolla da üçüzlülərini bir daha ortaya qoyur, əzəli və əbədi xislətlərini bir daha nümayiş etdirirlər. Bu günsə erməni gənc video çəkərək hazırda Türkiyədə yaşayan həmyerlilərinə səslənib, dəhşətli yanğıların 44 gün davam etməsini arzuladıqlarını deyib. Nifrətini gizlədə bilməyən qadın həmin görüntüləri sosial şəbəkədə paylaşıb. Обращение к нашим оръянам, которые проживают в Турции. Türkiyədə yaşayan Ermənilərimizə müraciət edirəm. Diqqətli olun. Xahiş edirəm, yanğınlar 44 gün davam etsin. Это должно продолжаться. Спасибо. Ermənilər deyəsən nəzərə almırlar ki, hazırda Türkiyədə 10 minlərlə etnik Erməni yaşayır. Hər il bir o qədər də Erməni yanğınların baş verdiyi turizm bölgələrinə istirahət etmək üçün üst tutur. Yəni bu faciələrdə Türklərlə yanaşı Ermənilərin də xəsarət alması və ya həyatını itirməsi istisna deyil.